Modernizasiya işlərinin davam etdiyi digər bir obyekt Heydər Əliyev adının neft emalı zavodudur. Burada da işlər qrafika uyğun davam edir. Zavodun baş mühəndisi Rasim İbrahimov işlərin gedişi barədə CBC-yə məlumat verib. Yenidən qurma və modernizasiya işlərinin FİD mərhələsi başa çatıb. Hal-hazırda həmin detal layihələndirmə, avadanlıqların alınması və tikinti üçün ipsi kontraktorların seçilməsi mərhələsindədir. Həmin mərhələdə başa çatmaq üzrədir. Yəqin yaxın bir ay yarımda həmin ipsi kontraktorlar seçiləcək. Zavodda 14-ə yaxın yeni qurğular tikiləcək. Eyni zamanda mövcud 4 ədəd qurğu rekonstruksiya olunacaq. 2020-ci ilin axırı, 2021-ci ilin əvvəllərində həmin bu layihələr başa çatacaq və onlar tikilib istismara təhvil veriləndən sonra Respublikamızı Avro 5 standartlarına tələblərinə cavab verən mühərrik yanacaqlarla təmin edəcək.